Şəhid vərəsələrinin bir dəfəli ödəmə ilə təminatı proqramı 85,4% icra olunub. Yəni 12268 şəhiddən 10500-ə yaxın şəhidin 15500 ədəd vərəsəsi ödəmə ilə təmin edilib. O xazın məlumatına görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan qəzetində dərc edilən məqaləsində qeyd edib. Nazir bildirib ki, ikinci sosial paket çərçivəsində prezident İlham Əliyevin yeni qanunvericilik təşəbbüsü kimi əmək pensiyasının minimum məbləğinin 25% artırılaraq cari il oktyabrın 1-dən 160 manat 200 manata çatdırılması təmin ediləcək. 2019-cu il ərzində Azərbaycanda minimum pensiyanın məbləği ümumən 72,4% artırılmaqla 116 manatdan 200 manata çatdırılır və bununla da minimum pensiya təqaüdçülər üçün yaşayış minimumunu 34,2% edək üstələnmiş olur. 2003-cü ildən ötən dövrdə əmək haqlarının 7,5 dəfə, pensiyaların 10 dəfədən çox, həssas qruplara yönələn müavinət və təqaüdlərin dəfələrlə artırılması, yoxsulluğun 5% enməsi də bunu göstərir. Yeni iş yerlərinin açılması, məşğulluq imkanlarının getdikcə artırılması, ölkədə işsizliyin kəskin şəkildə azalaraq 5% enməsi ilə nəticələnib deyə Sahil Babayev əlavə edib. Şəhid vərəsi